Milli Məclisin bugün keçirilən iclasında Elman Rüstəmovun Mərkəzi Bankın İdarə Heyətinin üzvlüyündən azad edilməsi məsələsinə baxılıb. Deputatlar Elman Rüstəmovun Azərbaycan Respublikası Mərkəzi Bankı İdarə Heyətinin üzvlüyündən azad edilməsi haqqında qərar layihəsinin lehinə səs veriblər. Daha sonra Talih Kazımovun Azərbaycan Mərkəzi Bankı İdarə Heyətinin üzvü vəzifəsinə təyin edilməsi haqqında məsələni müzakirəyə çıxarıblar. Milli Məclis üzvləri Talih Kazımovun Mərkəzi Bankın İdarə Heyətinin üzvü seçilməsinin lehinə səs veriblər.